Selamun Aleyküm, Rahmetullahi ve Berekatuhu, əziz dostlar. Quran özünü belə izah edir. Quranın özünü izah etmə səlahiyyəti və Peyğəmbər əleyhissalamın rolunun anlaşılması. Quran bəşəriyyətə hidayət və nur gətirən ilahi kəlam olaraq tarix boyu dərin araşdırmalara mövzu olmuşdur. Onun ayələrinin izahı və kim tərəfindən izah edilməsi məsələsi isə bu araşdırmaların ən fundamental sütunlarından birini təşkil edir. Bu məqalada Quranın öz daxili məntiqinə əsaslanaraq ilahi ayələrin əsas izahçısının kim olduğunu və Peyğəmbərimizin Məhəmməd əleyhissalamın bu prosesdəki rolunun həqiqi mahiyyətini daha geniş şəkildə təhlil edəcək. Məqsədimiz Quranın özünü necə təqdim etdiyini və bu mövzuya dair yanlış anlaşılmaları aradan qaldırmaqdır. Quran özünü izah edən ilahi kitab və Quranı mütaliə edərkən dəfələrlə qarşımıza çıxan bir məntiq var. Allah Teala öz ayələrini özü izah edir. Biz ayələrimizi belə izah edirik ifadəsi Quranın bir çox yerində təkrar olunur. Məsələn, Ənam 65-də, Əraf 58-də, Yunus 5-də, Rəd surəsi 2-ci ayədə. Bu təkrar nəyi ifadə edir? Bu, Quranın daxili birliyinin, həmçinin ayələrin bir-birini tamamlayaraq, bir-birini açıqlayaraq tam bir məna bütövlüyü yaratmasının dəlilidir. Allah ayələrini müxtəlif üsullarla izah edir. 1. Tarixi hadisələr və keçmiş qövmlərin hekayələri vasitəsilə. Quranın bəzi ayələri yalnız tarixi hadisələr və ya keçmiş peyğəmbərlərin qövmlərinin başına gələn hadisələr çərçivəsində tam məna kəsb edir. Bu hekayələr ilahi qanunların, əxlaqi prinsiplərin və cəmiyyət qaydalarının konkret nümunələri kimi təqdim olunur və ayələrin dərin mənalarını açır. Məsələn, Musa Peyğəmbər əleyhissalamın və Firon hekayəsi zülmün acı sonunu, Allahın gücünü və möminlərin nicatını izah edir. 2. Müəyyən suallara verilən cavablar vasitəsilə. Quranın nazil olma prosesində Peyğəmbərimiz əleyhissalam və ya möminlərə müəyyən suallar verilmiş,